Akta təsdiqdən keçməyən qida obyektlərinin məhsul idxalına məhdudiyyət qoyulacağı ilə bağlı növbəti dəfə xəbərdarlıq edib. Odur ki, qida məhsullarının idxalı sayəsində fəaliyyət göstərən sahibkarlıq subyektləri bəzi məsələlərə diqqət etməlidirlər. Həmin sahibkarlardan tələb olunanlar barədə ətraflı məlumatı isə biz əməkdaşımız Mədinə Həmidova çatdıracaq. Hər vaxtın xeyir olsun Mədinə. Qida məhsullarının idxalını həyata keçirən sahibkarlar hansı addımları atmalıdırlar və onlara qoyulan tələblər nələrdir? Buyur. Sən işləy. Salam, hər vaxtınız xeyir olsun. Vəfa, xoş gördük sizi. Bəli, qeyd etdiyiniz məsələlə əlaqədar olaraq artıq 2023-cünün yanvar ayından etibarən qərar qüvvəyə minib və həmin qərara əsasən də ölkəyə qida məhsulları, belə desək, ət, süd və digər qida məhsulları idxal edən xarici obyektlər agentlik tərəfindən təsdiq olunmalıdır. Bugünə qədər artıq təsdiq olunmuş, təbii ki, həmin, belə desək, xarici obyektlər var, ancaq təsdiq olunmayanlar barəsində hansı məhdudiyyətlər tətbiq olunacaq? Bu barədə danışacağıq. Yanımda qonağım var. Aktanın şöbə müdiri Əkbər Əliyev. Əkbər bəy, hər vaxtınız xeyir olsun. Bugünə qədər nə qədər şirkət təsdiq olunub, təsdiq olunmayanlar barəsində hansı məhdudiyyətlər olacaq? Hər vaxtınız xeyir. Sizin sözlərinizə əlavə olaraq qeyd etmək istəyirəm ki, qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanununa əsasən ölkəyə yüksək risk qrupuna daxil, sizin qeyd etdiyiniz kimi, heyvan mənşəli məhsullar, ət və ət məhsulları, süd və süd məhsulları idxal etmək istəyən subyektlər xarici obyektlərini belə deyək ki, Azərbaycanda qeydiyyata salıb təsdiq etməlidirlər. Qeyd edeyim ki, artıq qida təhlükəsizliyi agentliyi tərəfindən 15-dən çox dövlət üzrə 225 xarici obyektdə qiymətləndirmə həyata keçirilmişdir. Qiymətləndirmə hesabatlarına əsasən artıq 197 xarici qida obyekti qida təhlükəsizliyi agentliyində qeydiyyata alınaraq təsdiq edilmişdir. Onlardan 20-si onlarda müəyyən uyğunsuzluqlar aşkar edildiyi üçün şərti təsdiq edilmişdir. Aşkar edilmiş uyğunsuzluqlara görə isə 3 xarici qida obyektini isə... Vaxtımız azdır. Qısa bir tez bunu çatdıraq ki, hansı məhdudiyyətlər olacaq? Azərbaycan Respublikasının idxal tələblərindən də biri qanunvericiliyə əsasən xarici obyektlər ölkədə qeydiyyata durmalıdır. Odur ki, qida subyektləri, xarici obyektlər, onların səlahiyyətləri, nümayəndələri xarici obyektlərini təsdiq etdirməlidirlər və bununla əlaqədar qida təhlükəsizliyi agentliyinə müraciət etməlidirlər. Çox sağ olun, təşəkkür edirəm. Fəratlı məlumata görə vəfa çalışdıq ki, vaxtımız az olsa belə məsələni bir qədər müzakirə edək və nələr ola bilər, hansı addımlar atılmalıdır bu istiqamətdə danışaq. Hələ ki, bizdən bu qədər söz yenidən sizdədir.